Dövlət Təhlükəsizlik Xidməti Şəmkir rayon icra komitəlinin sabiq başçısı Alimpaşa Məmmədovun məhkəmə qərarı ilə həbs olunmaqsa da məlumat yayıb. Məlumata deyilir, ölkədə həyata keçirilən sistemli islahatlara mane olan, dövlətin qanunla qorunan mənafeylərinə zərər vuran Dövlət orqanlarının fəaliyyətinə kölgə salan korrupsiya və digər əlaqəli cinayət əməllərinə qarşı hüquq mühafizə tədbirləri davam etdirilir. Şəmkir rayon icra şöbəsinin vəzifəli şəxsləri tərəfindən küllü miqdarda dövlət əmlacının ələ keçirilməsi, vətəndaşların hüquqlarına zərər vurulması ilə bağlı qanunsuz əməllərə yol verilməsinə dair məlumatlar əsasında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən kompleks əməliyyat-istinqaq tədbirləri həyata keçirilib. Başlanmış cinayət işi üzrə araşdırmalar zamanı Məmmədov Alimpaşa Adil oğlunun Şəmkir rayon icra hakimətinin başçısı kimi vəzifə səlahiyyətlərindən sui-istifadə edərək Şəmkir rayonu Tinarlı bələdiyyəsi tərəfindən təsis edilmiş mülkiyyətində 2 milyon 844 min manat dəyərində əmlakı olan Tinarlı qəsəbə MMM-nin bütün paylarını oğlu Adilzadə Adil Alimpaşoğlu və təbəsiciliyində fəaliyyət göstərən digər şəxslərə məxsus Şəmkir Səbət Ticarət Mərkəzi MMC-yə cəmi 40 manata satılmasını, Şəmkir şəhər bələdiyyəsi tərəfindən təsis edilmiş, mülkiyyətində 967 min manat dəyərində qida məhsulları istehsal zavodu olan Abaz Şəmkir MMC-nin bütün paylarını oğlu Adil Adilzadəyə cəmi 180 manata satılmasını təmin edib, xüsusi küllü miqdarda dövlət əmlacını mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. Bundan başqa Alim Paşa Məmmədovun Şəmkir rayon ərazisində abatlıq işlərinin görülməsi ilə bağlı Axstafa su tikinti MMC-nin hesabına köçürülmüş 218 min manat küllü miqdarda pul vəsaitini mağlaşdıraraq təkrar mülkməsmə yolu ilə ələ keçirilməsinə Şəmkir rayonu ərazisində dövlət büdcəsindən ayrılan vəsaitlər hesabına tikinti və abatlıq işləri, əsaslı və cari təmir, hətta yolların təmir edilməsi ilə bağlı işləri yerinə yetirən ayrı-ayrı -ayr şəxslərdən ümumilikdə 382 min manat rayon ərazisində sahibkarluq və yaşayış təyinatlı tikinti işlərinin aparılması ilə bağlı ayrı-ayrı vətəndaşlardan ümumiyyətlə 217 min manat vəsaiti təbətciliyində olan şəxslər vasitəsilə rüşvət qismində istiyərək almasına əsaslı şübhələr müəyyən edilib. Alinpaşa Məmmədovun həmsinin rayon icra hakiməti başçısının ərazi icra nümayəndələri və digər yerli dövlət təşisatlarının vəzifəli şəxslərinə müxtəlif adlar altında 3000-10 milyon manat məbləğində pul vəsaitləri tələb edərək almasına dair əldə edilmiş məlumatlar üzrə araşdırma aparılır. Eləcə də onun mənimsəmə əvvəl rüşvət alma yolu ilə pul vəsaitlərinin əldə edilməsinin həqiqi mənbəyini gizlətmək məqsədilə 832 min manat vəsaitin oğlu Adil Adilzadənin adına təsis etdiyi Az Forel MMC-nin Şəmkir rayonunda yerləşən balıq yetişdirmə və heyvan müəssisəsinin tikintisinə və digər xüsusiyyətlərinə yönəltməklə cinayət yolu ilə əldə etdiyi küllü miqdarda pul vəsaitlərini leqallaşdırmasına əsaslı şübhələr müəyyən edilib. Alimpaşa Məmmədovun xidməti və yaşayış yerlərinə baxış zamanı müxtəlif vəzifəli şəxslərdən, o cümlədən sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin siahları, pul vəsaitləri, sənədlər, iş üzrə əhəmiyyət kəsbindən digər dəlillər aşkar edilərək götürülüb. Aylym Paşa Məmmədov Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 179.4-cü maddəsmə 193-dür. 1.3.2 Cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini leqallaşdırma 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə, 311.3.2 və 311.3.3-cü təkrar küllük miqdarda rüşvət alma maddələri ilə cinayət məsuliyyəti nəzərdə tutularək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət hüzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Siz Dövlət Təhlükəsizlik Xidmətinin Şəmkir rayon icra xidmətinin sabiq başçısı Alimpaşa Məmmədovun həbsi ilə bağlı yaydığı rəsmi məlumat edillədirs